Mayın 25-də Moskvada Azərbaycan Prezidenti İlham Əliyevin, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın Başnaziri Nikol Paşinyanla üçtərəfli zirvə görüşü olub. Sonda Rusiya, Azərbaycan və Ermənistan Başnazirlərinin müavinlərinin bir həftədən sonra bir araya gəlməsi ilə bağlı razılıq əldə edilib. Azərbaycanskay stranı is kolegami is armyanskay stranı. 2020-ci ilin payızında təkcə hərbi əməliyyatlar dayanmayıb. Sonra iqtisadi və nəqliyyat kommunikasiyalarının blokadasının aradan qaldırılması, sərhədlərin delimitasiyası üzrə işlərə başlanılıb. Bu vaxt ərzində bir çox hadisələr baş verib. Mən onların hər biri üzərində dayanmayacağam, detallara varmayacağım. Zənnimcə hələ də ümumilikdə kifayət qədər çətinliklərin və problemlərin olmasına baxmayaraq, hər halda vəziyyət nizamlanma istiqamətində inkişaf edir. Bu istiqamətlərdən biri nəqliyyat kommunikasiyaları ilə bağlı aparılan işdir. Bax, indi biz üzbəyüz üçlükdə kifayət qədər ətraflı şəkildə bu barədə danışdıq və hələ də tənzimlənməmiş məsələlər qalır. Bu məsələlər sırf texniki xarakter daşıyır. Biz bu mövzunu ətraflı müzakirə etdik. Məsələ terminologiyadadır. Əlbəttə, bu terminlərin arxasında reallıqların və hadisələrin dəqiq qavranılması dayanır. Onlar müvafiq sənədlərin imzalanmasından sonra gəlir. Lakin fikrimcə bizim hər üçümüzün nöqteyi nəzərindən bunlar aradan qaldırılması mümkün olan maneələrdir. Əslində bunlar sırf texniki məsələlərdir. Ona görə də biz qərar aldıq ki, bir həftədən sonra Rusiya, Azərbaycan və Ermənistan başnazirlərinin müavinləri görüşəcəklər. Onlar belə demək mümkünsə, hələ tənzimlənməmiş məsələləri həll edəcəklər. Mənə elə gəlir ki, bu yaxşı razılaşmadır və indiyənə də həll olunmamış məsələlərin çözülməsinə ümid yaradır. Через неделю нормально? Да? Ильхам Гидович. Тоже нормально. Угу. Прессе спасибо большое. Мы поработаем немножко в закрытом режиме.